Siz meliorasiya və su təsərrüfatı Səhmdar Cəmiyyətinin sədri vəzifəsinə təyin edilirsiniz. Bu sahə prioritet sahələrdən biridir və bu sahəyə mən həmişə çox böyük diqqət göstərmişəm və bugün indiki şəraitdə bu sahənin əhəmiyyəti daha da artır. Son illər ərzində bu sahədə böyük işlər görüldü. Köhnə infrastrukturun təmiri ilə bağlı əsaslı işlər görülmüşdür. Çünki əsas infrastruktur Sovet dövründə yaradılmışdır və vaxt keçdikcə yararsız vəziyyətə düşmüşdür. Ona görə buna ehtiyac var idi. Eyni zamanda mənim təşəbbüsümlə bir neçə böyük su anbarı inşa edilmişdir. Və əgər vaxtında bu su anbarları inşa edilməsəydi, bugün meliorasiya sahəsində bizim böyük problemlərimiz ola bilərdi. Eyni zamanda içməli su təminatı da meliorasiya və su təsərrüfatı Səhmdar Cəmiyyəti tərəfindən diqqət mərkəzində həmişə olmuşdur və cəmiyyət bir neçə içməli su layihəsini də ölkəmizdə icra etmişdir. Bildirməliyəm ki, mənim təşəbbüsümlə inşa edilmiş taxta körpü su anbarı eyni zamanda suvarma işləri ilə bərabər Bakının içməli su ilə də təmin edilməsində önəmli infrastruktur obyektidir. Çünki taxta körpü Ceyranbatan su kanalının çəkilməsi Ceyranbatan su anbarında suyun səviyyəsini lazımi səviyyədə saxlanmasına xidmət göstərmişdir, şərait yaratmışdır. Və əgər biz son iki ilin quraqlığını nəzərə alsaq, bir mənalı şəkildə demək olar ki, əgər vaxtı ilə taxta körpü su anbarı və su kanalı tikilməsəydi, Bakıda su problemi çox kəskin problem kimi olacaqdır. Taxta körpü su anbarından sonra Şəmkirçək su anbarı inşa edilmişdir. Beləliklə, ölkəmizin həm şimal, həm qərb bölgələrində 10 minlərlə hektar torpağa vaxtı ilə su varılmayan torpaqlara su verilmişdir. Və artıq bu özünü kənd təsərrüfatının istehsalının artmasını da göstərir, məhsuldarlığın artmasını da göstərir. Hər bir ölkə üçün meliorativ tədbirlər xüsusi əhəmiyyət daşıyır, xüsusilə su ehtiyatlarının o qədər də böyük həcmdə olmayan ölkələrdə bunun daha da böyük əhəmiyyəti var və su anbarlarının, su kanallarının tikintisi bir də demək istəyirəm ki, infrastruktur layihələri arasında prioritet yerdə həmişə olub və bundan sonra da belə olacaq. Bütün bu işlərlə bərabər biz əlbəttə ki, suyun səmərəli istifadəsindən də həmişə narahat idik və bu sahədə əldə edilmiş uğurlar var, eyni zamanda çətinliklər var, çatışmamazlıqlar var. Bunlar aradan qaldırılmalıdır. Amma bütövlükdə son illər ərzində kənd təsərrüfatının dayanıqlı inkişafı, o cümlədən su təminatının səmərəliyi ilə bilavasitə bağlıdır. Biz son illər ərzində vaxtı ilə su varılmayan torpaqlara su gətirmişik. Bu torpaqların həcmi 100 minlərlə hektar ölçülür. Vaxtı ilə ümumiyyətcə su görməyən torpaqlar yaxud da ki, qismən su varılan torpaqlara suyun verilməsi bu bölgələri canlandırdı və 100 minlərlə hektar torpağa su verildi. Bugün kənd təsərrüfatının müxtəlif sahələrində biz bu siyasətin təzahürlərini görürük. Bizim bəzi iri fermer təsərrüfatlarımızda, taxılçılıqla məşğul olan təsərrüfatlarda məhsuldarlıq 1 hektardan 50-60 hətta 70 sentlərə çatır. Bu Avropanın aparıcı ölkələrinin səviyyəsinə uyğundur və ona bərabərdir. Və burada əlbəttə ki, təkcə suvarma işləri yox, eyni zamanda digər tədbirlərində
xüsusi çəkisi var. Ancaq suvarma olmadan məhsuldarlıqdan söhbət gedə bilməz. Biz son illər ərzində pambıqçılıq sahəsini Azərbaycanda demək olar ki, dirçəltmişdik. Ardasa 5-6 il bundan əvvəl pambıqçılıq tamamilə məhv olmuşdur və ölkədə cəmi 20-30 min ton pambıq yığılırdı. Görülmüş tədbirlər nəticəsində keçən il rekord göstəriciyə biz nail olduq. 330 min tondan çox pambıq yığıldı və məhsuldarlıq da 33 sentnerdən çoxdur. Yəni, əgər Sovet dövrünün ən uğurlu illəri ilə müqayisə etsək, deyə bilərik ki, ancaq Sovet dövründə cəmi 2 ildə məhsuldarlıq 33 sentnerdən çox olmuşdur. Yəni, bütün bunların təməlində məqsəd yönlü siyasət dayanır və adiyyəti qurumların koordinasiya şəklində fəaliyyətinin təkmilləşməsi dayanır və kənd təsərrüfatının məhsuldarlığın artırılması bizim üçün bundan sonra da prioritet məsələlərdən biri olacaq. Biz indi ərzaq təhlükəsizliyimizi təmin etmək üçün əməli praktiki addımlar atırıq. Ölkəmizin imkanları, gözəl iqlim, bir neçə iqlim zonasının mövcudluğu bizə imkan verir ki, bir çox məhsullar Azərbaycanda yetişdirilsin və məhsuldarlığın artırılması əlbəttə ki, bu işlərə daha böyük təkan verəcək. Biz nəzərə almalıyıq ki, Azərbaycan dövləti sürətlə inkişaf edir, tələbat artır, əhali artır. Sovet İttifaqı dağılanda Azərbaycan əhalisi 7 milyon idisə, bugün 10 milyondan çoxdur. Deməli, istehlak artır və daxili istehlakı təmin etmək üçün və ixrac imkanlarımızı artırmaq üçün əlbəttə qeyri-neft sektoru sahəsində kənd təsərrüfatının xüsusi yeri vardır. Və təbii ki, suvarma aparılmadan bu sahədə düzgün istiqamətdə işlər təşkil olunmadan biz hər hansı bir uğurdan söhbət apara bilmərik. Əldə edilmiş nailiyyətlərlə əlaqədar çox danışmaq olar. Sadəcə olaraq əsas məqamları mən qeyd eləmişəm. Eyni zamanda sizin qarşınızda duran vəzifələrdən biri çatışmamazlıqların aradan qaldırılmasıdır. İdarə etmədə müasir yanaşmanın tətbiq edilməsidir. Müasir texnologiyaların ölkəmizə gətirilməsidir. Çünki biz bundan sonra, necə deyərlər, dədə-baba usulu ilə meliorativ tədbirləri apara bilmərik. Dünyanın ən müasir texnologiyaları bu sahədə Azərbaycana gətirilməlidir. Sudan səmərəli istifadə edilməlidir. Bizdə mövcud olan problemlərdən biri də itkilərin böyük həcmdə olmasıdır və bu itkilər bəzi hallarda təbii xarakter alır, amma bəzi hallarda səhlənkarlıq ucubatından baş verir. Uçotun olmaması əlbəttə ki, bizim işimizi çətinləşdirir. Ona görə tam uçot aparılmalıdır. Bizim su anbarlarımıza daxil olan suyun həcmi və oradan çıxan suyun həcmi bu yaxın aylara qədər uçota alınmırdı. Və düzgün təhlil aparmaq üçün, proqnoz vermək üçün imkanımız yox idi. Ona görə itkilərin azaldılması ən vacib problemlərdən biridir. Kanalların təmiri və yenidən qurulması da önəmli vəzifələrdən biridir. Sovet vaxtında çəkilmiş kanalların böyük əksəriyyəti torpaq kanalları idi. Onların böyük hissəsi bugün də fəaliyyətdədir və əlbəttə ki, torpaq kanalları suyun istənilən həcmdə ötürülməsinə imkan vermir. İtkilər o cümlədən buna görə baş verir. Eyni zamanda torpağın şoranlaşmasına da gətirib çıxarır. Ona görə torpaq kanallardan biz canımızı qurtarmalıyıq. Ancaq bunun əvəzinə hansı texnologiyalar gətiriləcək, bunu artıq siz müəyyən etməlisiniz. Dünyanın bu sahədəki aparıcı şirkətləri ilə sıx təmaslar qurulmalıdır.
İqlimi bizim iqlimimizə oxşar olan ölkələrin təcrübəsindən biz faydalanmalıyıq. Elə ölkələr var ki, orada su resursları bizimkindən də azdır, ancaq məhsuldarlıq qat-qat çoxdur. Ona görə bütün bunlar gərək dəqiq araşdırılsın, düzgün fəaliyyət planı tərtib edilsin, lazım olarsa dövlət proqramı qəbul olunsun ki, biz bundan sonraki illərdə meliorasiya və suvarma sahəsində dünyanın ən müasir prinsiplərini ölkəmizdə tətbiq edirik. Bir müddət bundan əvvəl bu məsələ araşdırılarkən göstəriş vermişdim ki, yeni kiçik su anbarlarının yaradılması ilə bağlı təkliflər mənə hazırlanıb verilsin. Belə təkliflər verildi. Mən prinsip etibarilə bu təklifləri təsdiqlədim və yeni 10 su anbarının tikintisi nəzərdə tutulur. Siz bir də bu məsələlərə baxın, bu məsələləri təhlil edin. Çünki hər bir su anbarının tikintisi böyük vəsait tələb edir. Ondan sonra kanallar çəkilməlidir, digər tədbirlər görülməlidir. Bütün bu vəsait dövlət büdcəsi tərəfindən təmin edilir. Ancaq biz baxmalıyıq ki, bu sahəyə qoyulan vəsait nəticə ilə nə qədər uzlaşır. Bu qoyulmuş vəsaitin müqabilində hansı nəticəni biz əldə edəcəyik və edirik? Çünki bu düzgün hesablanmasa, bizim işimiz heç vaxt səmərə verməyəcək. Bu sahənin inkişafı dövlətin özəl sektora göstərdiyi növbəti qayğının təzahürüdür. Çünki dövlət bütün xərcləri öz üzərinə götürür ki, fermerlər, kəndlilər, onlar daha yaxşı məhsul götürsünlər, daha yaxşı özləri üçün şərait yaratsınlar, onların həyat səviyyəsi qalxsın. Və nəzərə alsaq ki, kənd təsərrüfatı sahəsində fermerlər bütün vergilərdən tək torpaq vergisi istisna olmaqla azaddırlar. Bu sahənin inkişafı ilk növbədə insanların həyat şəraitinin yaxşılaşmasına xidmət edir. Bu bir növ sosial sahə kimi artıq Azərbaycanda qəbul olunur. Ancaq əgər inkişaf etmiş ölkələri biz götürsək, görərik ki, orada belə deyil. Hər bir suyun hər bir litri hesablanır, hər yerdə sayğaclar qoyulur, uçot düzgün aparılır. Və qoyulmuş investisiyanın müqabilində hansı nəticə əldə olunacaq, əri başdan hesablanır. Bax, bizdə də belə olmalıdır. Biz bundan sonra da kənd təsərrüfatı ilə məşğul olan vətəndaşlarımızı dəstəkləyəcəyik. Və artan subsidiyalar bunu bir daha göstərir. Bizim niyyətimiz, siyasətimiz dəyişməz olaraq qalır. Ancaq bununla paralel olaraq hər bir kənd təsərrüfatı ilə məşğul olan adam öz məsuliyyətini də dərk etməlidir. Təhlil aparılarkən bir şeyə də biz rast gəldik, suyun ədalətsiz bölüşdürülməsi halları geniş füsət almışdır. Və burada həm mərkəzi icra orqanları, yerli icra orqanları, bəzi sahibkarlar elə bil ki, sövdələşərək sudan vicdansızcasına istifadə edirlər. Belə olan halda bəzi fermerlərə, bəzi kəndlərə su çatmırdı. Və mən göstəriş vermişdim, indi təhlil aparılır, araşdırma aparılır və buna da son qoyulmalıdır. Su xətlərinin üzərində çoxsaylı qanunsuz birləşdirmələr quraşdırılmışdır. Təhlil aparılarkən buna da biz rast gəldik. Və belə çıxdı ki, heç kim buna məsuliyyət daşımır. Heç kim buna cavabdehlik daşımır. Buna son qoyulmalıdır və mən göstəriş vermişdim ki, su xətləri üzrə həm vizual monitoring aparılmalıdır, yəni yerində, eyni zamanda müasir müşahidə sistemləri quraşdırılmalıdır, kameralar quraşdırılmalıdır və bu qanunsuz birləşdirmələrə son qoyulmalıdır. Çatışmamazlıqlar çoxdur və siz indi
fəaliyyət dövrünüzdə əlbəttə ki, bütün bu işləri təhlil edəcəksiniz. Yenə də deyirəm, bu sahə prioritet sahə olaraq qalır və qalacaq. Ancaq burada yeni yanaşma olmalıdır. Müasir tələblərə uyğun yanaşma və hesab edirəm ki, qısa müddət ərzində siz bütün bu məsələləri bir daha təhlil edib, konkret təkliflər paketi ilə çıxış edəcəksiniz. Digər bir önəmli məsələ azad edilmiş torpaqlarda meliorativ tədbirlərin görülməsi ilə bağlıdır. Azad edilmiş torpaqlarda bizim böyük su mənbələrimiz mövcuddur və su mənbələrimiz orada formalaşır. Biz uzun illər ərzində, 30 ilə yaxın müddət ərzində bu imkanlardan məhrum idik. Ermənistan Azərbaycana qarşı işğalçılıq siyasətini o cümlədən bu sahədə də aparırdı və bizə qarşı ekoloji terror təşkil edilmişdir. Meşələrin qırılması, qoruqların məhv edilməsi, 54 min hektar meşə sahəsi ermənilər tərəfindən kəsilib, dağıdılıb, talanıb, oğurlanıb və bu böyük cinayətdir. Və indi bütün dəymiş ziyan hesablanır, o cümlədən bu ziyan da hesablanacaqdır. Onlar bizi sudan məhrum etmişlər. Sərsəng su ambarı və su qovuşan su ambarı onların nəzarətində idi. Bu iki su ambarını 70-ci illərdə Ulu Öndər Heydər Əliyev dikdirmişdir. Onun təşəbbüsü ilə bu su ambarları dikilmişdir. Ki, Ağdam, Tərtər, Göranboy, Bərdə və digər rayonlarımızda suvarma işləri aparılsın və sərsəng su ambarının əsas məqsədi, funksiyası, bax, sadaladığım və digər rayonlarımızda suyun verilməsi idi. 100 minə yaxın hektar torpağa su verilirdi o vaxt. Eyni zamanda su qovuşan da o daha kiçik həcmli su ambarıdır. Sərsəng su ambarında 500 milyon kub metrdən çox su nəzərdə tutulurdu. Ancaq ermənilər suyumuzu kəsirdilər, qışda buraxırdılar, qəsdən ekoloji ziyan vurmaq üçün yaz-yay aylarında suyu kəsirdilər, biz susuz qalmışdıq. Biz o bölgənin suvarılması ilə bağlı xüsusi tədbirlər planı hazırlamışdıq və mənim göstərişimlə orada yüzlərlə subartiziyan quyusu qazılmışdır. Ancaq biz su qovuşan qəsəbəsini azad edərkən, su qovuşan su ambarını da nəzarətimizə götürdük. Su qovuşan nəzarətə keçəndən sonra imkan yaranıb ki, həmən o dediyim Ağdam, Tərtər, Bərdə, Göranboy və digər rayonlarımızda su təminatı böyük dərəcədə yaxşılaşsın. Ancaq oraya gedən kanallar, onlar uzun illər ərzində istifadəsiz qalıb, təhlil aparılmalıdır, onların vəziyyəti nə yerdədir, təmirə ehtiyac varsa bu işlərə də baxılmalıdır ki, vaxt itirmədən biz suyu sahə başına, vətəndaşlarımızın sərəncamına gətirək. Ağdam rayonunda Xaçınçay su ambarı yerləşir. Füzulidə, Füzuli şəhərinin, daha doğrusu şəhərdən qalan hissəsinin yaxınlığında su ambarı yerləşir. Artıq mənim göstərişimlə qruplar ora izam edilmişdir. Azad edilmiş torpaqlarda digər su ambarları da var. Onların bütün parametrləri təhlil edilməlidir. Və əlbəttə ki, bu su ambarlarından biz səmərəli şəkildə istifadə edəcəyik. Azad edilmiş torpaqlara vətəndaşlarımız qayıdandan sonra əlbəttə ki, onlar üçün bu əlavə imkanlar yaradacaqdır. Bununla paralel olaraq azad edilmiş torpaqlarda bizim böyük çay resurslarımız var. Və biz bundan da məhrum idik və bugün azad edilmiş torpaqlarda formalaşan çaylarımız bizim əsas çaylarımızdır. Tərtər çay Kəlbəcər rayonu ərazisində formalaşır, amma həmən o Tərtər çayın suyundan bizi məhrum edirdi mənfur düşmən. Hətta Qarabağ bölgəsinə səfər edərkən dəfələrlə mən
bu problemle maralanarken görürdüm ki bu büyük problemler yaratır. Mesela için Tertar'ın suyunu tam kesirdiler. Tertar çay demiyorlar ki kurumuştu birçok yerlerde. Şimdi Tertar çaya biz kaydırmışız, onun menbeğine kaydırmışız. Bazar çay, ona Bergüşat çay deyirlər, Həkəri çayı, Oxçu çay, bir çox çaylar orada formalaşır, ondan çox çay. Yani onların potensialı təhlil edilməlidir. Çayların məcrası ilə bağlı düzgün təhlil aparılmalıdır. Bu çaylardan biz necə səmərəli istifadə edək? Onların bir çoxu Araz çayına axıdılır. Ve azad edilmiş torpaqlarda su ambarlarının tikintisine ihtiyaç var mı yok mu bu meseleye de mütlak bakılmalıdır. Ve elbette ki azad edilmiş torpaqlarda en büyük bizim su mənbəyimiz qonşu İranla sərhəddə yerleşen Xudafərin ve Qızqalası su ambarlarıdır. Bunlar çok büyük su ambarlarıdır. Xudafərin su ambarının həcmi 1.6 milyard kubmetrdir. Çok büyük su ambarıdır ve bu su ambarından istifadə etmək için elbette ki əlavə infrastruktur layihələri icra edilməlidir. İlk növbədə kanallar ki azad edilmiş torpaqlara Zəngilan, Cəbrayıl, Qubadlı və digər bölgələrə biz bu su anbarlarından su götürüb, deməli, ondan səmərəli şəkildə istifadə edə bilək. Bu bizim böyük potensialımızdır və həm azad edilmiş torpaqlarda, həm ölkəmizin digər yerlərində bütün bizim su ehtiyatları, potensialı dəqiq təhlil edilməlidir və bu sudan maksimum səmərə ilə istifadə etmək üçün konkret proqramlar və təkliflər təqdim edilməlidir. Beləliklə, bu sahədə işlər çoxdur, görüləcək işlər çoxdur. Həm azad edilmiş torpaqlarda, həm digər ərazilərdə və əsas prinsip müasirlik, ekoloji təhlükəsizlik və maksimum səmərə ki, Azərbaycan vətəndaşları, kənd təsərrüfatı ilə məşğul olan vətəndaşlar öz həyatında müsbət dəyişikləri görsünlər. Əminəm ki, bu belə də olacaq. Yenə də deyirəm, son illər ərzində bu sahə həmişə mənim tərəfimdən prioritet sahə kimi qiymətləndirilmişdir və bu sahənin inkişafı üçün çox böyük işlər görülmüşdür. Dövlət büdcəsindən böyük həcmdə vəsait ayrılmışdır. Əgər bu işlər görülməsəydi, bugün biz çox böyük problemlərlə üzləşmiş olardıq. Ancaq əldə edilmiş nailiyyətlər də kifayətlənməməliyik. Biz müasir menecment gətirməliyik. Və sizi mən bu vəzifəyə təyin edərkən məhz bu amili nəzər almışam ki, müasir menecment olmalıdır, idarə etmə olmalıdır, hər bir yerdə. Və son vaxtlar apardığım kadr islahatları onu göstərir. Harada ki, müasir menecment, müasir idarə etmə, dürüstlük, təmizlik, vicdan varsa, orada nəticədə olacaqdır. Sizi bu vəzifəyə təyin edərkən bu tövsiyələrimi vererek emin olduğumu bildirmek istedim ki, siz bu yüksek ehtimadı doğrulacaksınız. Mühterem Cənab Prezident, çok teşekkür ediyorum. Bu təyinat benim için çok büyük bir şeref ve aynı zamanda da çok büyük məsuliyet. Bu ehtimadınıza göre size derin minnettarlığımı bildiririm. Ve sizi emin etmek istedim ki, bu ehtimadı doğrultmak için elimden gelen esirgemeyeceğim. Ve canlı başla vətənimiz için, ülkemiz için çalışacağım.